Salam. Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bahurova Aynurə. Bugünkü dərsimizin mövzusu molekulların istilik hərəkəti temperaturdur. Sərt qış aylarında hava və torpaq soyuyur. Çay və göllərdə su donub buza çevrilir. Yaz gəldikdə isə əksinə hava və torpaq qızır, buzlar əriyir. Yayda isə çay və göllərdə su buxarlanması artır, dağlar duman çənə bürünür. Təbiətdə baş verən belə dəyişikliklər nə ilə əlaqədardır? Biraz düşünsək, qəbul edərik ki, belə dəyişikliklər məhz istiliklə bağlıdır. Fəsillərdə baş verən fərqli dəyişikliklər istiliyin fərqli olması səbəbindən yaranır. İstilik nədir? İstiliyin hansı təsirləri var? İstiliyin təsirləri ilə bağlı gəlin video izləyək. İstilik genişlənməyə səbəb olur. İstilik maddənin halındakı dəyişikliklərə səbəb olur. İstilik temperaturun artmasına səbəb olur. İstilik kimyəvi dəyişikliklərə səbəb olur. İstilik canlı orqanizmlərə təsir edir. İstiliyin cisimlərdə yaratdığı dəyişikliklər cisimlərin daxili quruluşu ilə bağlıdır. Bilirsiniz ki, bütün cisimlər atom, molekul və yaxud ionlardan təşkil olunmuşdur. Bu zərrəciklər daim, xaotik, nizamsız hərəkətdədir. Hər bir molekulun hərəkəti mexaniki hərəkət olsa da, cismi təşkil edən bu zərrəciklərin hərəkəti əslində çox mürəkkəbdir. Buna səbəb, maddənin 1 kub santimetr həcmindəki zərrəciklərin sayının çox olmasıdır. Hesablamalar göstərir ki, suyun 1 kub santimetr həcmində 3.34/10^22 molekul vardır. Molekulların bir-birilə toqquşması nəticəsində onların hərəkət istiqaməti daim dəyişir. Cisimdəki molekulların sayı çox olduğundan bütün istiqamətlərə hərəkət edən molekulların sayı demək olar ki, eyni olur. Cismə istilik enerjisi verdikdə molekulların nizamsız, xaotik hərəkətinin sürəti daha da artır. Buna görə də cisimdə molekulların nizamsız xaotik hərəkətinə mexaniki hərəkət yox, məhz istilik hərəkəti deyilir. Cismi təşkil edən molekulların xaotik hərəkətinə istilik hərəkəti deyilir. İndi isə temperaturdan danışaq. Cismi təşkil edən molekulların istilik hərəkətinin intensivliyi temperatur alınan fiziki kəmiyyətlə əlaqədardır. Cisimlərin qızma dərəcəsi onların temperaturları ilə fərqləndirilir. Məsələn, suyun temperaturu dondurmanın temperaturundan yüksəkdir. Dəmirin bərk haldakı temperaturu onun maye halındakı temperaturundan kiçikdir. Şəkildə sizə təbiət, texnika və məişət hadisələrindəki bəzi temperaturlar nümayiş olunur. Məsələn, günəşin mərkəzində temperatur 14 milyon dərəcə Selsidir. Dəmirin ərimə temperaturu 1539 dərəcə Selsidir. Qurğuşunun ərimə temperaturu isə 327 dərəcə Selsidir. Suyun qaynama temperaturu 100 dərəcə Selsi, donma temperaturu isə 0 dərəcə Selsidir. Eyni bir cismin temperaturu müxtəlif olar. Məsələn, soyuq su ilə isti suyun temperaturları fərqlidir. Temperaturun dəyişməsi ilə suda nə dəyişir? Hər iki halda su eyni molekullardan ibarətdir. Lakin temperaturun dəyişməsi ilə onların xaotik hərəkət sürətləri dəyişir. İsti suyun molekulları soyuq suyun molekullarına nəzərən daha sürətlidir. Deməli, molekulların hərəkət sürəti temperaturdan asılıdır. Molekulların sürəti yalnız temperaturdan mı asılıdır? Təcrübələrlə müəyyən olmuşdu ki, xeyr, molekulların sürəti yalnız temperaturdan asılı deyil. Belə ki, eyni temperaturda müxtəlif qazların molekullarının sürəti fərqli olur, halbuki temperatur eynidir. Məsələn, normal şəraitdə hidrogen molekullarının orta sürəti 1693 m/s, oksigen molekullarının orta sürəti 425 m/s, karbon qazı molekullarının orta sürəti isə 362 m/s-dir. Hidrogen, oksigen, karbon qazlarının molekullarının kütləsi fərqlidir. Deməli, temperatur eyni olsa da, sürətin fərqli olma səbəbi kütlədir. Deməli, molekulların orta sürəti yalnız temperaturdan deyil, həm də molekulun kütləsindən asılıdır. Molekulun sürət və kütləsindən asılı olan fiziki kəmiyyət isə kinetik enerjidir. Nəzərə yola müəyyən edilmişdir ki, cismin temperaturu onu təşkil edən molekulların orta kinetik enerjisindən asılıdır. Deməli, temperatura molekulların orta kinetik enerjisinin ölçüsü kimi baxmaq olar. Temperatur cismi təşkil edən molekulların orta kinetik enerjisinin ölçüsüdür.
Cismi təşkil edən molekulların orta kinetik enerjisi böyük olduqda, onun temperaturu da yüksək olur. Beləliklə, bu dərsdə öyrəndik ki, cismi təşkil edən molekulların xaotik hərəkəti istilik hərəkətidir. Molekulların istilik hərəkətinin intensivliyi temperatur adlanan fiziki kəmiyyətlə əlaqədardır. Temperatur cisimlərin qızma dərəcəsidir. Temperaturu yüksək olan cismin molekullarının orta kinetik enerjisi çoxdur. Dərsimiz sona çatdı. Sağ olun.